Mənim müraciətim Daxili İşlər Naziri Vilayət Eyvazovadır. Məmmədov İlqar kimi banditi tutmuşdunuz, niyə buraxırdınız? Çünki daydayısı Zakir Qaralovdur. İstədiyi iş eləyir, yetimin evində alır, eşiğində alır. Məni məhkumluq delədi 2017-ci ildə. Kanalımıza müraciət edən Bərdə rayon sakini Vüsal Səfiquliyev bildirir ki, Bərdə rayonunun keçmiş polis rəisi Məmmədov İlqar bir müddət öncə həbs edilsə də artıq o azadlığa buraxılıb. O deyir ki, İlqar adlı şəxsin buraxılmasına səbəb yuxarıda vəzifəli adamının olmasıdır. Və hazırda isə Məmmədov İlqar Bakı şəhəri Xətai rayonunun polis rəisi işləyir. Şikayətçi kanalımız vasitəsilə Daxili İşlər Naziri Vilayət Eyvazova müraciət edərək bu barədə araşdırma aparılmasını xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı video sujetdə. Mənim müraciətim Daxili İşlər Naziri Vilayət Eyvazovadır. Məmmədov İlqar kimi banditi tutmuşdunuz, niyə buraxırdınız? Bərdə rayonunun keçmiş rəisi olubdur. Məni ali təhsilini şərliyib, puldan ötürü, evimizdən ötürü məni məhkumluq eləyib. Niyə buraxırsınız elə banditi? Onun vaxtında müstəntiq, vəkil adlı müstəntiqə dedim, niyə belə haqsızlıq eləyirsiniz? Dedim, ağar maliyyəm, plan verirəm. Bunlara plan qoyursunuz, bunlar da bizi kimi yetimdən, yüsünün evin eşiğini alır, əlindən. Daxil İşlər Nazirinin təhqiqat şöbəsinin rəisinin yanında dolmuşam. Mənə deyir, niyə İmenoy Məmmədov İlqar əlində belə eləyir? Nə tör, niyə? Niyə nə deyir, qardaş? Bərdə rayonun rəisi olub, hansı iş araşdırdınız? Məni məhkumluq eləyir, puldan ötürü. Puldan ötürü məni məhkumluq eləyirdi. Araşdıraydınız da, əlinizdədir də, vəzifəniz var. Ki boş şeydi, nə boş şeydi, hansı boşdan danışırsınız? Yol daçılmır ki, cəhənnəm olaq çıxaq gedək bu Azərbaycandan. Dövlət var, dövlətçiliyimiz var, amma Azərbaycanda qanun qayda yoxdur. Kim deyir qanun qayda var? Qanun qayda bilirsiniz kimdir? Məmmədov İlqar kimiləri. Çünki daydayısı Zakir Qaralovdur. İstədiyi iş eləyir, yetimin evində alır, eşiğində alır. Məni məhkumluq delədi 2017-ci ildə. Hər yerə də şikayət eləmişəm. Daxil İşlər Nazirinə, Respublika Prokuraturasına. Kim baxdı ki? Çünki daydayısı var. Əlsava adlı polis. Nə işə çəkirdi gün axşama kimi? İşdən çıxardırsınız. Tutaydınız da onu da məhkumluq eləyərdiniz. Birinci öz nümunəvi polislərinizi yoxlayın. Narkotik üzrə. Bu yetimi yüsürü incitməyin, Vilayət Eyvazov. Neynirəm, o boyda 2 mərtəbə evimizi aldılar, yedilər. Təzdən nədir bu? Onsuz da ölümmə qol çəkmişəm, Vilayət Eyvazov. Xahiş edirik, Məmmədov İlqar kimi banditləri heç ara rəis göndərməyin, hel adamlara paqon yaraşmır. Bizi kimilərindən plan doldurur. Yəqin yuxarıda da kiməsə plan verilmiş də. Ona görə ona dəymirlər, bıraxırlar. Araşdıraydınız da, onun vəzifəsi var, daydayısı var, mənim yox. Ona görə bizi bugünə qoyurlar.